Dostlar, hoş gördük hər birinizi Elvin Mirzəli kanalında. Nə oldu? Demək dostlar, sonuncu videomuzda biz sizinlə heyvanlarımızı bitə biriyə qarşı yoxlamağı məsləhət görmüşdük. Demək, üçüncü qayda olaraq yoxlamaq lazım idi heyvanlarımızın biti, birəsi var mı? Demək, əzizlərim, dostlarımızın əksəriyyəti soruşur ki, alternativ olaraq nə istifadə edə bilərik başdan əlavə? Ümumiyyətlə, mən yerin dizinfeksiyasında ağ neftdən istifadə edirəm. Çünki digər, məsələn, bu niasidol, krialindən də istifadə eləmişəm, amma ən effektiv belə dədə-baba üsullarından biri ağ neftdir. O püskürtmə aparatlarına 1 litr, litr yarım doldurub su ilə də qatmıram, əraziyə, divarlara, yerə püskürtməklə. Yəni, 1-2 belə deyək, partiyadan sonra, yəni, bit birədən tamamilə qurtulmaq olur həmin sezonluq. Ona görə məsləhət görərdim, alternativ, yəni, dərman bahalıdırsa, ağ neftlə yerinizi dizinfeksiya eləyə bilərsiniz. Belə.